Səhər saatlarından başlayaraq Şəki ziyalıları Azərbaycan dövlətinin quruçusu, ümumili liderin abidəsinin önünə tər gül dəstələri düzərək onun xatirəsini ehtiramla yad ediblər. Sonra Şəki şəhərində Heydər Əliyev mərkəzində Ulu Öndərə həsr olunmuş tədbir keçirilib. Azərbaycan xalqının himni ilə açılan tədbirdə Şəki rayonunun icra hakimiyyətinin başçısı çıxış edərək dahi şəxsiyyət ümumili lider Heydər Əliyevin Azərbaycan dövlətinin qurulmasında əvəzolunmaz xidmətləri haqqında məlumat verib. Bir daha vurğulanıb ki, Azərbaycan dövlətinin keçmişini, bugününü və sabahını ulu öndərsiz təsəvvür etmək mümkün deyil. Tədbirdə Ulu Öndərə həsr olunmuş film nümayiş olunub. Sonra Şəki Şəhər Mədəniyyət İdarəsinin hazırladığı musiqi proqramı ilə davam edib. Xanım Mircəfərli, Rəhman Həkimzadə, Dünya TV.